Salam aleykum əziz kanal izləyiciləri. Bugün Lökbatan qəsəbəsində yeni tikildi olan çox gözəl bir mənzilə sizi tanış edəcəm. İlk öncə mənzilin yerləşdiyi çox gözəl yeni tikilmiş, inşa edilmiş məhəllə ilə sizi tanış eləmək istəyirəm. Gördüyünüz kimi böyüklər üçün, kiçiklər üçün hər bir şərait qurulub. Qeyd edim ki, mənzil Lökbatan qəsəbəsinin tam mərkəzində yerləşir. Məhəllədə hər bir şey var. Futbol meydançası, skamekalar, hər bir şərait qurulub da bir sözlə. Gördüyünüz kimi yeni tikilidir. Tanıyanlar, bilənlər bilir Lökbatanda, bazarın düz yanında, görürsünüz tam ana yolun yanındadır. Lökbatan bazarının, King Smart'ın yanında gördüyünüz kimi yeni tikili, gözəl bir məhlədə yerləşir. Keçir mənzilimizə yavaş yavaş. Zəhmət olmasa videonun sonuna kimi izləməyi və kanala abunə olmaq unutmayın. Videonun irəliyən dəqiqələrində ev haqqında bütün məlumatlar deyiləcək. Mənzil həqiqətən çox gözəldir. İndi sizə mənzili təqdim edəcəm. Təcili satılır, pul lazım olduğu üçün. Mənzildə hər bir şərait qurulub. Yəni binada hər bir şərait var. Lift, daimi qaz, su, işıq, internet, telefon, hər bir şərait var. Mənzilimizə daxil olaq. Giriş bu hissədəndir binaya. Gördüyünüz kimi hər şey təptəzə. Yeni tikilidir. Gördüyünüz kimi mənzilin lifti buradandır. Yuxarı mərtəbələrə giriş, çıxış buradandır. Mənzilimizə daxil olaq. Gördüyünüz kimi evin bura girişidir. Ev çox gözəl, zövqlə inşa olunub, təmir olunub. Zəhmət olmasa kanala abunə olmağı, bizi izləməyi unutmayın. İnşallah gələcək zamanda, irəliyən zamanlarda hər bir bütçəyə uyğun evlər paylaşılacaq. Kanalımızda hər bütçəyə uyğun evlər də var, nəzər sala bilərsiniz. Gördüyünüz kimi evdə sol tərəfdə bizi belə bir otaq qarşılayır, yataq otağı. Qeyd edeyim ki, evdə 3 dənə balkon var. Birinci balkona çıxış buradandır. Gördüyünüz kimi burada belə bir balkon var. Balkon düz məhləyə baxır. Sağ tərəfdə qeyd etdiyim ki, ana yol, mərkəz, tam mərkəzdir. Yəni evdən çıxdınız, Lökbatan mərkəzindəsiniz və Lökbatan çıxışı da sizə lap yaxındır. Ev 100 kvadrat metrdir. Çox geniş, gözəl evdir. Evin tavanı da çox hündürdür gördüyünüz kimi. Ya bu yeni tikilidə tavanlar çox hündürdür. Bura dəhlizimizdir. Evin dəhlizini görürsünüz hal-hazırda. Sol tərəfdə bizi qonaq otağı qarşılayır. Qonaq otağını sizə təqdim edeyim. Gördüyünüz kimi çox geniş bir qonaq otağı var. Çox geniş qonaq otağı var. İşıqlı, fərah. Evin ikinci balkonu qonaq otağından. Yəni çıxış qonaq otağındandır ikinci balkona. Qonaq otağında məhliyə gözəl belə bir pəncərəsi var. Balkonumuz, ikinci balkonumuzu təqdim edirəm sizə. Bu balkonda məhliyə baxır, çox gözəl. Bir daha qeyd edirəm, düz ana yolun kənarında yerləşir məhləmiz. Lökbatanın tam mərkəzidir, yəni bazarın yanı. Hər bir məişətdə lazım olan obyektlər evin düz yanındadır. Məktəbdən tutmuş, bazar, iri marketlər və s. Hər bir şey evin yanındadır. Bura dəhlizimizdir, bir daha qeyd edirəm. Sağda bizi belə bir sanitar qovşaq qarşılayır. Gördüyünüz kimi təmirli, təmiz. Sol tərəfdə hamamımızdır. Çox gözəl, geniş bir hamam var. Burada təmiz, gözəl təmir olmuş bir hamam. Dəhlizdə bizi sol tərəfdə belə bir geniş yataq otağı qarşılayır. Evin ümumi sahəsi 100 kvadrat metrdir.
Evin qazı, işığı, suyu, internet, telefon, hər bir xəttləri hazırdır, daimidir. Evin sənədində, digər şeyin heç birində bir problem yoxdur. Yəni, gir evə yaşa. Gördüyünüz kimi, geniş birdən yataq otağı var. Evin ilkin qiymətini qeyd eləmək istəyirəm. Ev təcili satılır. Real alıcılara qeyd etdiyim ilkin qiymətdən simbolik endirim olunacaq. Evin ilkin qiyməti 110 min manatdır. Bir daha qeyd edirəm, evin ilkin qiyməti 110 min manatdır. Bura kuxnadır. Gördüyünüz kimi çox geniş, fərah, təmiz bir kuxnası var. Buranın da məhliyə baxan pəncərəsi var. Demək olar ki, bütün otaqların pəncərəsi, balkonu, yəni ev çox fərahdır, hər yerdən işıq düşür, çox işıqlı evdir. Burada üçüncü balkonumuz, gördüyünüz kimi evin istilik sistemi də kombidir. Ev çox super bir yerdə yerləşir, çox gözəl bir yerdə yerləşir və evin özü də çox gözəl, çox gözəl təmir olunur, tam zövqlə. Bir daha qeyd edirəm, ev 100 kvadrat metrdir, 3 otaqdır, tam təmirlidir. Evin sənədlərində problem yoxdur, ev tam ideal vəziyyətdədir, təcili satılır, evin ilkin qiyməti də 110 min manatdır. Ciddi, fikri ciddi olan şəxslər qeyd etdiyim nömrələrinə əlaqə saxlaya bilərlər. Gördüyünüz kimi bir daha göstərəm evi qısaca. Zəhmət olmasa videoya baxdıqdan sonra kanala abunə olmağı, bizi izləməyi, fikir və iradları bildirməyinizi unutmayın. İnşallah gələcək zamanlarda hər bir büdcə uyğun evlər paylaşılacaq. Hal-hazırda da evlərimiz var kanalda. Göz gəzdirməyi unutmayın. Bir daha qeyd edirəm. Ev 100 kvadrat metrdir, 3 otaqdır. Lökbatanın tam mərkəzində yerləşir. Bilənlər, tanıyanlar bilir ki, bazarın düz yanında. Evin qiyməti, ilkin qiyməti 110 min manatdır. Evin qiymətində endirim olunacaq. Zəhmət olmasa qeyd etdiyim nömrələrlə əlaqə saxlayın. İzlədiyiniz üçün təşəkkür edirəm.